Bunlar mənə bir dəfə çağırıb deməyiblər ki, da qardaş, sökmüsü sökmüşü, gəl bir sənə bir ya yer verək, ya əvəz edici yer verək, ya kompensasiya verək ki, sən 2 illi bu yeri almışsan, biz ona sökmüşük. Kanalımıza müraciət edən şikayətçi Fuad Abdullayev bildirir ki, Dövlət Əmlak Komitəsi tərəfindən hərracda aldığı Səməd Vurğun küçəsi 69 ünvanında yerləşən 80 kvadrat metr qeyri-yaşayış sahəsi plana düşdüyündən tikinti şirkəti tərəfindən sökülüb. Ərazinin çıxarışı olmasına baxmayaraq, nə aldığı ərazi, nə də yeni tikiləcək binadan yer verilmir. Vətəndaş bildirir ki, 2 ildir məhkəmələr məsələyə düzgün baxmır, tikinti şirkətinin lehinə qərar verir. Deməli, bundan başlayayım ki, mən 2018-ci il fevral ayında, deməli, 2 il artıq bitib, deməli, Hərrac Dövlət Əmlak Komitəsinin sərfəsində, internet sərfəsində, bunu da çıxarışını göstərirəm, deməli, satışda olan bir yer gördüm. Bakı şəhəri, Nəsimi rayonu, Səməd Vurğun küçəsi, 69 nömrəli binada yerləşən 80 kvadrat qeyri-yaşayış sahəsi. O sahə, deməli, bildiyiniz kimi 3 növ əmlak var. Şəxsi əmlak, dövlətin əmlakı və bələdiyyə əmlakı. Deməli, bu mülkiyyətlər özləri arasında bərabərdir. Bu da dövlətin əmlakı idi. Çıxartmışdı bunu açıq hərraca. Start qiyməti, yəni qeyd eləmək istəyirəm ki, hərrazdır. Yəni, hərrazda hər bir vətəndaş gəlib iştirak eləyə bilər. Start qiyməti 50.000 manat idi. Deməli, mən də bu internetdə bunu tapandan sonra... Yəni, əlaqə saxlamışım. Getmişəm Əmlak Komitəsinə, bəs belə bir yeri var, bəli, belə bir yeri var. Bəs necə olacaq? Bunun, deməli, elə ilkin hərrazda iştirak eləmək üçün 10% qabancadan ödəməlisiniz. Dedim, yaxşı. Deməli, getmişəm, o Hərraz Komitəsində pul ödəmişəm. Aprel ayın 17-si hərrazda iştirak eləmişəm, bu Hərraz protokoludur. Almışam, deməli, qalib gəlmişəm. Heç bir bu yerə başqa bir rəqib gəlməmişdi. Ona görə də qoyduğu qiymətdən qalib gəlmişəm. 50.000 manat, 350 manat da sənədləri ödəmişəm. 50.000, 350 manat pul ödəmişəm dövlətə. Bu da mənim alqı-satqı müqaviləm. Aprelin 18-i ki, mən alıram. Bu da ki, bax, dövlətə ödədiyim, büdcəyə ödədiyim, 2 il bundan qabaq büdcəyə ödədiyim çeklərdir, hamısını ödəmişəm, ondan sonra getmişəm. Deməli, kupçanı çıxarışı almışam, deməli, iyul ayın, 2018-ci il iyul ayın 6-sı çıxarışımı almışam. Bu da çıxarış verilib. Deməli, Dövlət Əmlak Komitəsinin reyestr, o BTI deyilən yer tərəfindən, bu da çex pasport, 80 kvadrat qeyri-yaşayış sahəsidir. Deməli, bu qeyri-yaşayış sahəsi, bax, bu şəkilə baxın, bax, bu gül kimi 7 mərtəbəli, liftli, Leningrad proyektli, 70-ci ilin, yəni təzə gül kimi bir bina idi. Gördüyünüz kimi, dövlət təzəlicə bu evə, deməli, bu abadlıq işləri aparmışdı, yəni vəsait arılmışdı. Bu bina Səməd Vurğun küçəsi, yəni şəhərin mərkəzi olduğuna görə, yəni dövlət, bax, bu cür bu gözəl bir bina idi. Heç bir söküntüyə, kateqorik gedən bina döyülüdür, heç bir layihəyə, sökməyə bir gedməyən bir bina idi. Amma, yəni mən o hərrazdan sonra, yəni getmişəm o yerə və görmüşəm ki, orada arxadan, Kubinka deyilən tərəfdən, belə deyə, yəni sökə-sökə gəlirlər. Pilot layihə adı ilə mən yeri almamış. Qayıtmışam Dövlət Əmlak Komitəsinə. Yerə baxış keçirəndən sonra dedim, bəs o binanı qaşıyırlar, elə bir sökəcəklər. Dedilər, vətəndaş, çox gözəl. Söksələr, daha da gözəl. Nazirlər Kabinetinin 86 nömrəli qərarı var. O qərara əsasən sizə və Nəsimi rayonunda 208 sərf eləmirəmsə, sərəncamı var. Yəni, bu sərəncamla bağlı, bax, bu Nazirlər Kabinetinin əsasında 20% artıq sizə təzə tikilən binada yer veriləcək, yəni 80 kvadrat söküb, 100 kvadrata yaxın sizə yer veriləcək vətəndaş, yer tikilənə qədər istifadə eləyə bilməyəcəksiniz deyə icarə haqqı verəcək yerə uyğun və vətəndaş heç narahat olmayıb. Deməli, bu yerin ödənişini eləyəndən sonra gəlmişəm, Pilot İnşaat A şirkətində, orada söküntü ilə və tikinti ilə məşğul olan şirkətə. Bina orada ola-ola, deməli, diqqətinizi yetirim, deməli, mən yeri almışam.
2018-ci il aprel ayında, bina da sökülüb 2018-ci il iyun ayın axırında, yəni 3 aylı bina orada idi. Binanın içində yaşayış var idi, bina su, qaz, işıq, internet, kanalizasiya xətləri var idi. Ondan da başqa, yəni deyirəm, belə Google Map proqramı var. Google Map proqramı var. Oyla любой bir insan Səməd Vurğun 69 yazıb. 2018-ci il iyun ayına girib görəcək ki, həmən bu gül kimi bina, gül kimi bina yerində durur. Deməli bina orada ola-ola gəlmişəm bu pilot inşaat şirkətinə bildirmişəm ki, bəs bu alqı satıb müqaviləsi. Deməli bu pilot inşaat şirkəti mənim başıma bir yastıq qoydu. Mən deyəndirəm belə şeylərlə rastlaşmamışam. Bir də dövlətdən aldığım, yəni və büdcəyə ödədiyim bir qeyri-yaşayış sahəmindən ümumiyyətlə mənim şübhəm ola bilməzdi. Çünki onu dövlətdən almışam. Mənim başıma bir yastıq qoydular ki, narahat olmayın. Bəs gedin, o da ki, çıxarışı birdən vermirlər deyə. Mən ora gələndə alqı-satqı müqaviləni göstərdim və bildirdim ki, yer orada. Dedilər, qardaş, problem yoxdur. Çıxarışımı al, gəl yanımıza, məsələni həll elə. Dedim, amin. Çıxarışımı almışam, qurmuşam qoltuğuma sonra, gəlmişəm ora, onlar o vaxtı uca 5-10 gün o binanı sökmüşdür. Yenidən gəldim, dedim, qardaş, bu da çıxarış almışam, dedilər, qardaş, daha get hara istəyirsən, get, o yeri biz sökdü, daha o yer bağlandı o söhbət. Deməli, 2 ildir mən məhkəmələrdəyim. Şikayətçi əlavə edir ki, məhkəmə Dövlət Əmlak Komitəsinin əleyhinə də qərar qəbul edib. Bunlar özləri dövləti veriblər məhkəməyə, Dövlət Əmlak Komitəsini, Xətai məhkəməsində udublar. Hansı ki, bizim üçün lap şok idi. Büdcəyə pul ödənilib, dövlət özünə məxsus olan yer satıb. Amma dövlətin hakimi hansı marağla, hansısa MTK tikinti şirkətinin xeyrinə qərar çıxardır, dövlətin əleyinə qərar çıxardır. 6 ay məhkəmələr çəkdi, 6 ay Xətai məhkəməsi vermiş apellyasiya, sağ olsun Xəyirli xanım Cəmilova. İşimə düzgün baxıb. Yəni, yenidən mənim yəni, o çıxarışımı, yəni, alqı satqımı, qanunu sayıb, ləğv edib Xətai rayon məhkəməsinin yəni məhkəmənin qərarını ləğv eləyib. Ondan sonra gözəl bax 24 dekabr 2019-cu il 2 ay bundan qabaq İlqar Dəmirov Ali məhkəmədə baxır işə və dövlətin əleyinə, yenidən də Dövlət Əmlak Komitəsinin əleyinə qərar çıxardır. Yer təzədən qaytarır işi apellyasiya və s. Birinci də qərarı çıxardan Xətai rayon məhkəməsinin hakimi Namidar Misirzadə çıxardı. Mən onunla məhkəmə hüquq şurasına şikayət eləmişəm. Və buradan qeyd etdiyim insanlara 2 dəfə məktub yollamışam sifarişli. Deməli, bunlara mən müraciət eləmişəm ki, mənə ancaq cənab prezidentin bu dəqiqə dəstəyi lazımdır bu məhkəmələrdə, bu işlərdə. Mənim ancaq bu 2 dənə kağız qalıb əlimdə, bir də məhkəmələr, hansı ki bitmir, qutarmır. Deməli, nə yerindən istifadə eləyə bilirəm? Bunlar orada 7 dənə, deməli, yeni tikilmiş Novostroyka deyilən 15-16 mərtəbəli hündür binalar tikiblər. Arasını obyektlərlə doldurublar. Ümumiyyətlə, söhdüyü yerdən harcısı bir 20 dəfə artıq yer tikiblər. Və mən dövlətdən aldığım, büdcəyə verdiyim, deməli, puluma aldığım halal qeyri-yaşayış sahəmi, hansı ki 80 kvadrat idi, 100 kvadrat olmalıdır. Onun hələ icara haqqısı şəhərin mərkəzidir, ən az 1000 manatdan ancaq icara haqqını verməliydi. Və mənim ya yerimi və yer olmadığı halda, yəni kompensasiya verməlidir. Amma məni nəinki məni? Dövlət Əmlak Komitəsinin udurlar məhkəmədə ki, haqqası qanunsuz satıb. Qanunsuz satıbsa Dövlət Əmlak Komitəsi yer. Büdcəyə qanunsuz pul ödəyibsə, onda açılsın cinayət işi. Niyə açılmır? Mən dövlətə bu boyda pul ödəmişəm. Yeri alıram ki, orada olimpi idman növü boks zalı yaratır. Mən rəsmi yer alıram. Büdcəyə pul ödəyirəm və sonra mənim 2 ildir, mən bu dəqiqə yəni nevrologiya xəstə olmuşam bunların əlindən. Nevrologiyada da yatmışam bunların əlindən. 2 ildir mən məhkəmələri gəzirəm. Mən bir dənə düzgün hakim görmüşəm. Xəyirli xanım Cəmilova hansı ki apellyasiya məhkəməsi də elə bildim qutarıb bu oyunlar. Görürəm ki qutarmayıb. Vətəndaş ölkə prezidenti İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevaya səslənir. Bu məsələnin diqqətə alınmasını xahiş edir. Cənab prezidentdən birinci növbədə, xanım birinci vitse prezidentdən, Ədliyyə naziri Fikrət Məmmədov mən dəstək istəyirəm. Bu işə bir nəzarət aparılsın, bir nəzarətə götürülsün.